İndi isə görüşün keçiriləcəyi Rusiyanın paytaxtı Moskva şəhərinə bağlanırıq. Jurnalist Zakir Musayev regional əməkdaşlıq platformasının iç iclası barədə məlumat verəcək. Hər vaxtınız xeyir olsun Zakir. Buyurun, eşidirsiniz sizə bizi. Hər vaxtınız xeyir olsun sizi, həm də tamaşaçılarınızı salamlayıram. Hələlik ki, təəssüf ki, heç bir ətraflı və dəqiq məlumatı yoxdur. Əsas məqam odur ki, görüş bugün baş tutacaq. Ümumiyyətlə, bizə xatırlatma verim ki, Azərbaycan, Ermənistan, Gürcüstan, Rusiya və İranın daxil olduğu 6 ölkədən ibarət əməkdaşlıq platformasının yaradılması ideyasını Azərbaycan və Türkiyə prezidentləri İlham Əliyev və Rəcəb Tayyip Ərdoğan irəli sürmüşdü. Danışıqların 3 formatında keçirilməsi təklif olunmuşdu, amma Gürcüstan Moskva toplantısından bu dəfə imtina etdi və bugün Moskvada Azərbaycan, Türkiyə, İran, Ermənistan və Rusiyanın iştirakı ilə 3+2 formatında regional platformanın ilk toplantısı keçiriləcək. Və qeyd etdiyim kimi, iclasda 5 ölkənin Xarici İşlər Nazirlərinin müavinləri qatılacaq. Toplantıda Azərbaycanın Xarici İşlər Nazirinin müavini Xələb Xələbov, Türkiyənin Xarici İşlər Nazirinin müavini Sədat Önal, Rusiyanın isə Xarici İşlər Nazirinin müavini Andrey Rudenko təmsil edəcək. Ümumiyyətlə bildirim ki, görüş media üçün qapalı keçirilir və hətta qeyd edim ki, görüşün harada keçirilməsi və nə zaman başlayacağı da tam dəqiq bildirilmir. Ümumiyyətlə, altılıq platformasının yaradılması Qafqazda yeni bir sülh dövrünün başlanması üçün əhəmiyyətli addım kimi də qiymətləndirilir və bununla da Cənubi Qafqazda davamlı sülh və sabitliyin təsis edilməsi üçün Türkiyə və Azərbaycan prezidentləri tərəfindən irəli sürülən 3+3 formatındakı regional əməkdaşlıq platformasının ilk iclası məhz bugün Rusiya paytaxtı Moskvada keçirilir. Sözsüz ki, gün ərzində görüşün təfərrüatları barədə məlumatlar olacaqdır və mümkün qədər qarşıdakı saatlarda bu barədə də ətraflı məlumatı Bakı TV-nin tamaşaçılarına çatdırmaq mümkün olacaq. Hələliksə mənim Rusiya paytaxtı Moskvadan çatdırmaq istədiklərim bunlardan ibarətdir. Söz yenidən sizdən. Təşəkkür edirik sizə Zakir və bir daha qeyd etmək istəyirəm ki, görüşdən sonra təkrarən Zakirə qoşulub bütün məlumatları öyrənib sizə çatdıracaq dəyərli izləyicilərimiz. Odur ki, gözünüz Baku TV-də olsun.